İyulun 10-da Nəşi tapılan vətən müharibəsi şəhidi kapitan Əkbər Pənahov dəfn edilib. Şəhidin cənazəsi 2-ci Fəhri xiyabanda torpağa tapşırılıb. Əkbər Pənahovun nəşi 9 aydan sonra tapılıb. Xocavənd rayonunda erməni əsilli Azərbaycan vətəndaşı minəyə düşüb. Ona təcili təxirə salınmaz tibbi yardım göstərilib. İsrailin Ali Məhkəməsi homoseksualların və subay kişilərin analıq haqqından faydalana biləcəyinə dair qərar verib. Qərara görə, hökumət geylər və subay kişiləri üçün surrogatlıq hüququ ilə bağlı məhdudiyyətləri 6 ay ərzində qaldıracaq. Qərar insan haqları müdafiəçiləri tərəfindən müsbət qarşılansa da, mühafizəkarlar qərarı ailə dəyərlərinə xələl gətirəcək səbəbi ilə tənqid edirlər.